Salam dostlar, hər vaxtınız xeyir. Bugün çox qürurla deyə bilərəm ki, mən bugün Xankəndidəyəm. Allah şəhidlərimizə rəhmət eləsin. Allah qazilərimizi canı sağ eləsin. Allah Ali Baş Komandanımızı qorusun. Onların sayəsində bugün mən Xankəndidəyəm. Eyni zamanda müharibədə iştirak etmiş veteranları da unutmayaq. Hər bir əskərindən tutmuş generalına kimi heç kimi unutmayaq. Allah hamısının canını sağ eləsin. Bugün mən Xankəndi haqqında çalışacağım sizə ətraflı məlumat verim. İşğal dövrü, tarix haqqında məlumatlar verəcəm. Eyni zamanda burada ermənilərin yaşadığı evləri kiçik də olsa sizə çəkib göstərəcəm. Xankəndin gecə görüntüsünü, eyni zamanda bu Xankəndi meydanıdır. Bu meydanın gecə görüntüsü möhtəşəm olur. Onu çəkib sizə göstərəcəm və çalışacaq maksimum sizə qısa vaxt ərzində də olsa məlumat verim. Xankəndi digər Azərbaycan şəhərlərin əksəriyyətinin nisbətən cavan olması ilə fərqlənir. Arxiv sənədlərinə görə şəhər 18-ci əsrin axırlarında, yəni o dövrdə müstəqil Azərbaycan dövlətlərindən biri olan Qarabağ xanlığı başçılarının, yəni xanların istirahəti üçün yaşayış məskəni kimi salınmışdır. Xanların fəaliyyətində maksimum şəhərət yaradılması üçün məskən yaxınlığında paytaxtı Pənahabadın, yəni indiki Şuşanın 10 kilometrliyində nisbətən dağ ətəyində salınır bu şəhər. Bu yaşayış məntəqəsində, digər yaşayış məntəqələrində ki, ancaq azərbaycanlılar yaşayırdı. İlk illər bu yaşayış məskənində ancaq xan ailəsi və onun yaxınları yaşadığından el arasında xanın kəndi kimi tanınır. Qısa müddət sonra qəsəbə Xankəndi adını alır. Bu yeri yəqin ki, xatırlayırsınız da, indi keçdi. Demək 2023-cü ildə ayın 8-i, noyabr ayının 8-i Vətən müharibəsi əldə edilən zəfərin 3-cü dövrü münasibəti ilə burada, baxın, bax, bu yolda parad keçirilmişdi. Bura parkdır, gözəl park salınıb. Şərəfsizlər o vaxtı burada bu parkı Sevgilər Parkı adlandırırlar. Sağdakı o hündür binada Arutunyanın sarayı olub, prezident sarayı olub. İndi hazırda Arutunyan Bakıdakı sarayında dincəlir öz aləmində. O qarşıda da Xankəndi stadionudur. İndi düşürük aşağı stadiona tərəf gedək. Dostlar, siz bu gözəlliyə baxın. Mən də gəzə-gəzə Xankəndinin Rusiya işğal dövrü haqqında məlumatlar verim sizə. Dostlar, bayaq da qeyd etdim. Xankəndi ancaq xan ailəsi və ona yaxın az sayda əyanların yaşadığı kiçik yaşayış məntəqəsi kimi formalaşmışdı. Lakin bu çox sürmədi. Rusiya işğalı dövründə, yəni 1813-cü il Gürcüstan müqaviləsinə qədər davam etdi. O zaman Rusiya bütün Qarabağı zorla ələ keçirdi. Xankəndidə 1813-cü ilə qədər heç bir erməni və rus ailəsi yaşamasa da, artıq 1847-ci ilə orada 80 erməni və 52 rus ailəsinin yaşadığı ev, hətta onların kilsələrində olduğu haqqında məlumatlar var. Eyni zamanda 1847-ci ilə İrandan köçürülən ermənilər sayəsində bu say 3000-ə çatmışdır. Dostlar, indi mən sizə söz verdiyim kimi ermənilərin yaşadığı evləri göstərəcəm. Baxın, bu bir ev, sadəcə çox içəri keçmirik, yəni icazə olmadığına görə keçmirik. Siz baxın, nə cür şəraitdə yaşayıblar bu alçaqlar. Bu da digər evdir. Azərbaycan ən gözəl yerində, ən gözəl bölgələrində məskunlaşıblar və özlərini oranın yiyəsi kimi hiss eləyirlər. Bu mənim subyektiv fikrimdir, bəlkə də yanılıram, bəlkə də düzləyirəm. Amma düzdür, onların qayıtması, bəzi əvvəl yaşayan erməni sakinlərinin, burada digər ev, qayıtması haqqında söhbətlər gəzir, amma heç istəmirəm onları qayıtsın. Çox-çox mundar millətlər, həqiqətən. Gəldikləri yerini özünki kimi hiss edirlər. Bu tək Azərbaycan yox, Gürcüstan, Rusiya və digər
ölkələrdə də öz əksini tapır. Burada yəqin ki, avtomobillər üçün ya yağ dəyişmə yeri, nəsə belə bir şey olub, təmir, avtomobil təmiri yeri olub. Bayaqçı mövzunu davam edək, qeyd etdiyim kimi, 1900-cü ildə artıq Xankəndidə 3000 erməni-rus qarışıqlı əhali yaşayır. Hətta onların orada məktəbləri də var idi. Keçək 1917-ci ilə həmin ildə Rusiya imperiyasında baş verən Oktyabr inqilabından sonra Cənubi Qafqazda cərəyan edən mürəkkəb proseslər Xankəndidən də yan ötmədi. 19-cu əsrdə tarixi Azərbaycan dövləti olan İrəvan xanlığı torpaqlarına yerləşdirilmiş İran erməniləri orada Ermənistan dövləti elan etdilər. Hətta bununla da kifayətlənmədilər. Azərbaycan, Naxçıvan, Zəngəzur, Dağlıq Qarabağ, ümumiyyətlə bütün Azərbaycan torpaqlarına iddia etməyə başladılar. Bunun üçün erməni hərbi birləşmələri həmin bölgələrdəki Azərbaycanlılar yaşayan şəhərlərə və kəndlərə hücumlar edir, dinç insanları qətliam edirdilər. Bakı, Şamaxı, Quba, Göyçay, Göyçay, Zəngəzur qırğınlarına aid arxiv sənədlərdə də bu görsənir. Həmin dövrdə qanlı qarşıdurmalar eyni zamanda Azərbaycanın Dağlıq Qarabağ bölgəsində, o cümlədən Xankəndidə də baş verirdi. Erməni millətçiləri vaxtilə qulluq etdikləri Xankəndidə yerləşən Çar ordusu hərbi hissələrinin imkanlarından da geniş istifadə edirdilər. Sonradan da 1992-ci ilin 26 fevralında məlum hadisə oldu. Onlar Sovet ordusunun 366-cı polkunda istifadə edərək Xankəndidə yerləşirdi. Xocalı soyqırımını törətməyə başladılar. Dostlar, bura artıq bu il sentyabr ayında tələbələrini qəbul etməyə hazırlaşan Qarabağ Universitetidir. Baxın, nə möhtəşəm görkəmi, həyəti, gözəlliyi var. Həqiqətən möhtəşəmdir. İkincisi tezliklə yekunlaşacaq. Burada da universitetdə fəaliyyət göstərən fakültələr sizə göstərirəm. Axşam son deyirəm. Qaydaq məlumatlarımızı o vaxtı Azərbaycanın rəhbəri olmuş Sergey Kirov, hansının ki Bakının ən gözəl yerində abidəsi ucaldılmışdı, erməni bədəs Kirov. Onun dəstəyi ilə qısa bir zamandan sonra Xankəndin adı dəyişdirilir. Yəni 18 sentyabr 1923-cü ildə Azərbaycan Komünist Partiyası Dağlıq Qarabağ Muxtar Vilayəti Komitəsinin qərarı ilə Xankəndi qəsəbəsinin adı dəyişdirilərək Stepan Akert adlandırıldı. O da Stepan Şamiyan adına, hansı ki Azərbaycan 1914-cü ildə gələrək 1918-ci ildə isə yoxa çıxmışdı. 17-18-ci illərdə Azərbaycan xalqına qarşı qətliamın təşkilatçısı olmuşdu. Keçək bu heykələ. Gəldik, bunu çəkim sizə göstərim. Mənə hələ də maraqlıdır ki, bu heykəli niyə saxlayıblar. Ümid edirəm ki, bu yaxında sökülər bu heykəl. Yəqin ki, daha doğrusu cavabını Cənab Prezident yaxşı bilir. O həmişə deyib ki, nəyi və nə vaxt edəcəyimi mən daha yaxşı bilirəm və bunu dəfələrlə də sübut edib. Bu abidənin adı Biz və Bizim Dağlardır. Yəni, dünyada yaşayan uzun ömürlərin şərəfinə tikilmiş bir abidə kimi qələmə qoyurlar. Və heykəl taraşı erməni asirli Azərbaycan sakini Sarkis Bağdasaryandır. Memarı isə Səfi Qarayevdir. Abidənin müəllifinin oğlunun sözlərinə görə Azərbaycan hakimiyyəti tərəfindən onun quraşdırılmasına dəfələrlə mane olmaq cəhdləri olmuşdu. Heykəl keçmiş qondarma Dağlıq Qarabağ Respublikasının rəmzi simvollarından biridir. Hətta onların gerblərində də bu heykəlin şəkli istifadə olunub.
Hətta 2009-cu il Avraziya mahnı müsahibəsi zamanı Ermənistan təmsilçisinin ifasından əvvəlki açıqcaya digər lokal simvollarla yanaşı bu abidə, yəni biz və bizim dağlar abidəsi də daxil edilmişdir. Dostlar, Xankəndi şəhəri 1991-ci il dekabr ayı 26-sında Ermənistan silahlı qüvvələri və Qarabağdakı erməni separatçılar tərəfindən işğal edilmişdir və bu müddət ərzində işğala məruz qalmışdır. Və nəhayət, 2-ci Qarabağ müharibəsinin nəticələrinə əsasən imzalanmış 10 noyabr 2020-ci il tarixli üç tərəfli bəyanata uyğun olaraq Xankəndi şəhəri Rusiya sülhanlığının nəzarətinə keçmiş, sülh məlumlu qüvvələrin mərkəzi qərargahı elə bu şəhərdə yerləşdirilmişdir. Lakin 19-20 sentyabr 2023-cü il Azərbaycan ordusunun keçirdiyi lokal xarakterli antiterror əməliyyatı nəticəsində 29 sentyabrdan Azərbaycan polisi şəhəri nəzarəti tam bərpa etmişdir. 15 oktyabr 2023-cü ildə Azərbaycan Prezidenti İlham Əliyev Xankəndi şəhərində Azərbaycan Respublikasının dövlət bayrağını qaldırmışdır. 8 noyabr 2023-cü ildə şəhərdə 2-ci Qarabağ müharibəsində əldə olunmuş qələbəyə həsr olunmuş təntənəli hərbi parad keçirilmişdir. O paradın da olduğu yeri videonun əvvəlində sizə göstərmişəm. Eyni zamanda 21 dekabr 2023-cü ildə Xankəndidə futbol üzrə Azərbaycan kubokunda turnirin 8-1 final mərhələsində Ağdamın Qarabağ klubu Moiklə qarşılaşmış və Qarabağ 1-0 hesablı qələbəyə qazanmışdır. Videonun əvvəlində söz verdiyim kimi şəhərin gecə görüntüsünü sizə təqdim edirəm və eyni zamanda alt yazıda ermənilərin törətdiyi vəhşiliklər haqqında məlumatları sizinlə bölüşürəm. Şuşa Xankəndi yolundan Xankəndin mənzərəsini izləyərək sizinlə sağollaşıram. Ümid edirəm ki, bu video sizin üçün faydalı oldu. Sağ olun, sağlıqla qalın. Allah'a emanet.